müğənni Əkbər darıxdım, darıxıram dedi, amma Nadir Əzimov onu məhkəməyə verir və deyir ki, maksimum 60 min manat cərimələnə bilər, məhkəmə qarşısında gəlib cavab verəcək. Daha nələr deyib, sürətimizdə. Darıxdım mağnısı, mən efirlərdə ifa eləmirəm. Və YouTube-da da deyəsən yoxdur. Yəni, əgər varsa, məni sevənlərim qoya bilər o YouTube-da mahnımı. Yəni, bu normal şeydir. Mən müğənniyəm. Az çox məni sevən insanlarım var. Mənə nə lazımdır? Yəni, onlar əgər çalışırlar ki, bu mahnını mən gözəl oxuyuramsa, YouTube-a da qoya bilərlər, hər yerə qoya bilərlər. Bunun adı yadımdan çıxdı. Qaman oğlan. Əkbər Əliyev. Əkbər Əliyev, ha. Mən heç onu tanımırdım. Bir də gördüm ki, YouTube-da mahnı gedir, darıxdım. Onu rəhmətli Rüfət Mehçiv oxumuşdu o vaxtlar. Mən ona hədiyə eləmişdim. Hədiyə eləmişdim ki, onun ilk mahnısı idi ki, o mahnı ilə populyar oldu. Allah ona rəhmət eləsin. Mənim həm dostum idi, yaxın dostum idi. Və onu da qeyd edim ki, onun yoldaşı elə o darıxdım mahnısına görə ona vurulmuşdu və evlənmişdilər onlar o vaxtı. Darıxdım, darıxıram. Yenə sənsiz bu axşam, bu sənli dünyada sənsiz qalmışam. Nəyi demək istəyirəm? Bu cavan oğlandır indi, bilmirəm, başa düşmür nədir. Əkbər, özünüz gördünüz də efirdə, dedi ki, yox, mən mahnını oxumuşam, bundan sonra oxuyacağım. Karaoke-də oxuyurlar, restoranda oxuyurlar. Karaoke-də oxuya bilərlər, restoranda da oxuya bilərlər. Amma efirdir, YouTube-dir. Bu, siz özünüz bilirsiniz də, YouTube-a salandan sonra bütün dünya baxır. Mən bu məhkəməyə heç vermək istəmirdim bu cavan oğlana. Amma gördüm ki, bu oğlan başa düşmür. Ona görə də mənim indi vəkilim bu işlə məşğuldur, çox ciddi. Mən Rüfət Mehçivin, yəni, gözəl bir əsəri ifa edirəm. Bundan yəni pis şey mən eləmirəm. Bu mahnını mərifi mənəm, düzdür. Rüfət Mehçiv deyir. Çoxsa səhv anlayışla efirə çıxırlar müğənnilər. Deyirlər ki, Rüfət Mehçivin mahnısı. Ya da ki, deyirlər, Brilliant Dadaşmağın mahnısı. Bu mahnıların müəllifləri var. Bunlar bunu ay sağ olun. Ölsə də, rəhmətə getsə də, o qanunda var ki, olan evladları, o mahnının vərəsəsidir. Heç kimdən qorxmuram mən, Allahdan başqa heç kimdən qorxmuram. Və niyə qorxmalıyam? Bu mahnını yaşadıram, buna görə qorxmalıyam. 60 min manatdan tutmuş, üzü aşağı. Məhkəmədə proses gedəcək. Ola bilirsin 60 min olsun, ola bilirsin 50 min olsun, ola bilirsin 40 min olsun, o məhkəmədən asılır. İndi məhkəmədə qərarı çıxardıcı Allah qoysa, indi baxar o görə nə qərar çıxardıcı. Ola bilər 10 min olsun, 15 min olsun. O summanı biz deyə bilmərik, o məhkəmə deyəcək. Yəni, siz dediyiniz insan, yəni, burada normal bir şeydir, zəng vura bilərdi, məsləhət verərdi, yəni hansısa bir söz deyə bilərdi ki, Əkbər, yəni sən bu hansısa bir işi düz eləməmsən. Özü mənə tapıydı, deyirdi ki, hə, oxuma bu mahnı, mən də oxumazdım. Mən onu axtarmalıyam, o mənim mahnımı oxuyub. Mən o mahnısını oxumamışam. O bir dəfə üzr istəmədi. Demədi ki, mən səhv eləmişəm, Nadir mənim, üzr istəyirəm sözdən. Mən bundan sonra bu səhvi, mən də ola bilsin ki, mən onu bağışlayardım. Darıxdım. Darıxıram, yenə sənsiz bu axşam, bu sənli dünyada sənsiz qalmışam. Darıxdım, darıxıram, yenə sənsiz bu axşam, bu sənli dünyada sənsiz qalmışam. Amma o bir dənə o kərməni işlətmədi, o dedi ki, oxumuşam, yaxşı eləmişəm, gənd oxuyacaq. Mən Əkbərin oxumağı xoşuma gəlməyib. Bu, ikinci səhvdir. Onun üçün ki, birinci səhv odur ki, mahnı icazəsiz oxuyub. İkinci səhvdir, mənə xoşuma gəlməyib.